Salam. Siz bu 4 gün əvvəl Kanal 13-ə müsahibə veribsiniz ki, polislər sizi incidirlər, sizə çörək pulu qazanmaq imkanı vermirlər. Siz müsahibəni verəndən sonra yenidən əlaqə saxlayıbsınız ki, bizlə ki, polislər sizi incidirlər ki, niyə müsahibə veribsən, niyə şikayət edibsən? Buyurun, danışın. Vay, 4 gün bundan qabaq Kanal 13 əməkdaşlarına müsahibə verdim ki, 29-cu polis əməkdaşları, bir dənə də PPK, post patrol maşınları, metronun qabağında vətəndaşların içində məni zorla, təqdir edici sözlərlə məni maşına mindirdi, mən də ona görə müsahibə verdi. Ondan sonra polis əməkdaşları çeviç boyu. Mənə deyir ki, sən müsahibə verdin, nə isə ərdə edir, qardaş, bu olmaz. Mən də deyirəm ki, nə edirəm? Deyir, olmaz konkret olaraq, deyir ki, olmaz. Deyirəm ki, əlimdə 5 dənə limon satıram, 10 dənə limon satıram ki, arada da 8 nəfər mənə baxır. Bunu bir dənə mən yox, sənə dövrət başlasın, prezidentdən tutmuş, mətbuatdan tutmuş, bütün dünya bunu bilir. Dəfələrlə də çıxış eləmişəm. Bu, polis əməkdaşı var, bir dənə də çeviç polis. PPK vətəndaşı o hədda çatdırır ki, mənə bölmədə deyirlər ki, get narkotik sat, get oğuluq elə. Mənim başıma gəlmək küçə ticarəti olmaz. Mən də polisə sual verirəm. Buradan da birbaşa səslənirəm bu prezident İlham Əliyevə. Bu deyir ki, Azərbaycanda 12 milyon iş yeri var. 12 milyon iş yeri əgər olsaydı, mən əlimda 5 limonun bir dənəsində 3 qəpik mənim ki, pul qalır. Mən əlimda limon satardım. Bir ayda ev kirəsini də verə bilmirəm. Belə gəlsə desən, ev sahibi də məni buraxa. Seçki qabağı gəlir. Aprilin 11-də deyirlər ki, gör seçkidir. Onu da bilmir, seçkidir. Deyirlər ki, 11-də seçkidir. 11-də polis vətəndaşı məcburla hökumətin üstünə qaldırır. Vətəndaşı o hədda çatdırır ki, vətəndaş intihar özünü. Vətəndaşı o hədda çatdırır ki, vətəndaş ölkədən imtina eləsin, başqa xarici ölkəyə getsin. Bunu hamısı eləyən 29-cu polis əməkdaşları, sonra PPK əməkdaşları, sonra baş idaranın şoförü. Başda da rəisin şoförü, Məhbaranın oğlu, rəisin şoförü Cavid Məlim şəxsən özü bu şəraiti yaradı. Nə səbəbə görə, indi mənim pulum yoxdur, mən işləyə bilmirəm, onda mənə iş versin, mən inşaatçılara ayaq basmıram. Bir ay bundan qaba, bir ay bundan qaba. Rəisin şoförü özü gəlib mənə deyib ki, qardaş, sən işləmə, gəl ayda al, 200 manat, mən sənə pul verir. Bunda, onda bura nə qədər pul qazanır ki, mənə pul təkib verir ya? Ha? Bura nə qədər pul qazanır ki, bir dənə buradan bir başa səslənir bütün millətə. Bu əziz gündə, bu gündə çərşənbə axşamıdır. Millətin vəziyyəti get-gedə çətinləşir. Millət başa düşməlidir. Ona görə ki, bu polisdir, bu bilmək, dövrət orqanıdır, bu deputatlardır, 3000 manat maaş alır. Bu hamısı satılmış bir adamlardır. Millət öz hüquqlarını tələb eləməlidir.